Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidməti mişar daşlarının istehsal olunduğu müəssisələrdə, daş çarxınalarında əməyin mühafizəsi üzrə standartların, norma və qaydaların tələblərinə əməl edilməsi vəziyyətinin araşdırılması üçün dövlət nəzarəti tədbirlərini davam etdirir. Təhlükəsiz iş aylığı çərçivəsində həyata keçirilən növbəti nəzarət tədbirində Daxili İşlər Nazirliyinin İnsan Əlverinə Qarşı Mübarizə Baş İdarəsinin və Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının əməkdaşlarının da iştirakı təmin olunub. Reyd zamanı məlum olub ki, daş çarxınalarında çalışan bəzi fərlilər xeyli müddətdir bu çarxınalarda çalışmalarına baxmayaraq onlarla əmək müqaviləsi imzalanmayıb və əməyin mühafizəsi üzrə norma və qaydalarda nəzərdə tutulmuş fərdi və kollektiv mühafizə vasitələri və xüsusi geyimlərlə təmin olunmayıblar. Karelda 16 ildir işləyirəm. 16 ildir müqaviləniz yoxdur, belə çıxır. Burada işləmişəm, bu yerdə işləmişəm. Heç bir yerdə müqaviləniz olmuyor. Haradan gəlmişsən? Burada nə, hansı bir fərlə işləyirsiniz? Əmək müqavilən var? Var. Hansı müəssisədə işləyirsən? Adı nədir buranın? Qambaş edirəm. Mənim müəssisə nə bilmirəm. Bilmirsiniz. Nə vaxtdandır burada işləyirsən? Dünən gəlmişəm. Dünən gəlmişsən. Əmək müqaviləsi bağlamışsınız? Dövlət Əmək Müfəttişliyi Xidmətinin Baş Əmək Müfəttişi Xalid Ağayev jurnalistlərə bildirib ki, hazırda əmək qanunvericiliyinə dövlət nəzarətini həyata keçirərkən Sehran və Sunrise məhdud məsuliyyətli cəmiyyətlərində əməyin mühafizəsi ilə bağlı bir sıra cari işlərin görülməsinə baxmayaraq, onlarda işçilərin həyat və sağlamlığı üçün təhlükəli olan əmək şəraitinin mövcud olduğu müəyyən edilib. Hal-hazırda əmək qanunvericiliyinin nəzarət olunmasına dövlət nəzarətini həyata keçirərkən biz demək Sunrise MMC-nin istehsal sahəsindəyik. Gördüyünüz kimi ərazidə əmək qanunvericiliyinin tələblərinə əməl edilməmişdir. İşçilər üçün sağlam, təhlükəsiz əmək şəraitinin yaradılması təmin edilməmişdir. İstismar vasitələrinin, avadanlıqların, qanunvericiliyinin tələbinə, standartların, normalara uyğun olmadığı üçün istismarının dayandırılması barədə qərar qəbul edilmiş və istismarı dayandırılmışdır. Sehran Məhdud Məsuliyyətli Cəmiyyətinin baş mühəndisi Vüqar Həşimov isə jurnalistlərə bildirib ki, adı çəkilən müəssisədə hazırki vəziyyət yüksək səviyyədə deyil. Müəssisədə vəziyyət əlbəttə ki, tam yüksək səviyyədə deyil. Çünki Sovet hökumətindən qalmış maşın mexanizmlərdir. Ancaq buna baxmayaraq Dövlət Əmək Müfəttişlikləri tərəfindən bizə mütəmadi reydlər olur, tapşırıqlar verilir və biz də imkan daxilində, hətta imkandan da artıq çalışırıq ki, onları yerinə yetirək, onlara rəayət edək. Dövlət Əmək Müfəttişliyi Xidmətinin rəis müavini Anar Quliyev isə bildirib ki, cari ilin əvvəllərində xidmət tərəfindən digər müəssisələr kimi Sehran, MMC və Sunrise MMC-yə də rəsmi məktubla müraciət olunsa da, adı çəkilən müəssisələrdə əməyin təhlükəsizliyi ilə bağlı bir sıra nöqsanlar aşkarlanıb. Hal-hazırda həmin o minimum standartların əməl edib etməməklərini yerində baxış keçirərkən müəyyən olundu ki, iki işə götürəndə bəzi hallarda, əksəriyyəti eləsə də bəzi hallarda özünüz də şahid oldunuz ki, bu standartların təmin edilməsini təmin etməmişlər. Bununla bağlı istehsal sahələrinin fəaliyyəti müvəqqəti olaraq dayandırıldı. Verilmiş icrası məcbur olan göstəriş təmin edildikdən sonra onlar fəaliyyətlərini davam etdirəcəklər. Eldun Məmmədov, Samir Paşayev, Səs TV.